Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Azərbaycanda koronavirusa 4 yeni yoluxma faktı qeydə alınıb, 7 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan redaktor Ağaza verilən məlumata görə ölən olmayıb. İndiyədək ölkədə ümumilikdə 792.712 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 782.957 nəfər müalicə olunaraq sağalıb, 9.710 nəfər vəfat edib. Hazırda aktiv xəstə sayı 45 nəfərdir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 2510 bugünə qədər isə ümumilikdə 6.872.506 test icra olunub.